Elə xoşum gəlir bu şeirdən bir misrasını deyirəm sizə. Heç şeirin özünü yox. Deyir, hər ki budəm, hər ki həstəm, bər kəsi mərbut nist. Deyir, hər kiməm, nəyəm, nə olmuşam, onun heç kəsə dəxli yoxdur. Heç kəsə aidiyyəti yoxdur. Heç kəs məni ittiham eləməsin. Sən bu halla, sən nə üzlə gəlmisən? Deyir, mənim mehriban imamım var. İmam Rıza var. Mehriban İmam Rızanı götürüb gəlmişəm. Mehriban İmam Hüseyni götürüb gəlmişəm. Sizin nə üzə lazım mən kiməm, nəçiyəm, neynəmişəm? Heç kəsə aidiyyəti yoxdur. Mənim Allahım var, mehriban Rəbbim var və mehriban imamlarım var. Onların adı çəkilsə Allah hamını bağışlayar. Allah elə bu gün bağışlasın ki, Qədir gecəsinə bağışlanmış halda daxil olar inşallah.